Azərbaycanda koronavirusa yoluxanların sayı kəskin şəkildə artıb. Bu boş küçələr hər birimizə yəqin ki, mənim kimi pandemiya dövrünü xatırladır. Güvənli sabahda da məhz bu mövzudan, koronavirusun əsas yayılma mənbəyi olan ağız və burun boşluğumuzdan danışacağıq. Azərbaycan Respublikasının vətəndaşları artıq icbari tibbi sığortalı hesab olunurlar. Aya hesablananda bizdə 120, 140, 160-a qədər əməliyyat olur. Dövlət qayğısı, səhiyyə sistemində aparılan islahatların nəticəsində bugün tibbi xidmətlərdə yüksəliş əldə edilib. Güvənli sabah, 27 aprel 18:30-da.